Bir neçe günde agresif olan Kamran Mehmetov, indi də onun fincanından istifadə edib deyə yeni iştirakını acılayır. Onun belə sərt mövqeyi Minaya Muradovanın xətrinə dəyir. Mən elə bildim ki, kimə qablar düşürsə o mu uyuyur? Sərt desən kimə qab düşür ki? Mən başa bilməmişəm, başa düşməmişəm yəni. Qabları qoyaq bir qırağa. Sən evdə inanmıram ki, belə olasan, sahistə şahin için... Yox, öz kruşkamda qoyuram. Neysə, öz kruşkan deyil axı görürsən. Bilmədim də, başa düşmədim, yəni onu anlamaq olmaz mı? Eyb yox. Mənim qızlarla nə işim, mənim qızlarla birləşməyə xoşlanmam. Yox, mən heç kəsin, nə qız nə oğlunu, mənim vabşi heç kəsin işim yox. Burası başa düşməmişdim onu. Yəni sən orada deməsən də olardı. Nə, yox, deməliyəm ki, biləsən. Sabirsin olanda. Sən özün mənə şəxsən deyə bilərdin axı onu. Nə o qədər də ki, insan... Sən içmişdi mənə stəkanda çay. Səhər-səhər dedim axı sən, sual verdim mənə. Sən içmişdi mənə stəkanda çay. Orada səhər-səhər mənə demişdin ki, mən içmişəm sənə stəkanda. Sən soruşdun axı orada mənə. Sən dedin? Mən dedim ki, hə, mən içmişəm. Yenə iç, amma elə qoyma. Sağ ol, oradan stəkan istəyərəm. Stəkan? Ya da Adnan Razi nəsə bir şey verərlər, kimisə stəkanda içmək istəmirəm. Kimi səsləşənlər, bundan sonra kimi səsləşənlər iç. Amma içdiyi bir təmiz səsən olsa, qoy sənə solaşılar da içsin, səhər-səhər içsin. Yox, əşi, mənə elə xəsiyyətim var, öz kuruşqamda qoyuram çayımı. Ha. Sonra gəlib yenə içirim o suyu. Yox, bir dənə söhbət var ya burada, şey, Aysir. Buraya gəlmişsənsə, indi ən azından başa düşmək olar sənə. Təzə ola bilərsən, sıxıla bilərsən, amma yadına saxla ki, uyğunlaşmağa çalışmalısan, neysən. Yəni sən evdə necəsən, özün bilərsən, mənə heç aidiyyatı da yoxdur. Dostu, insan kimi bir-birimizi başa düşmək lazımdır. Sən mənə insan kimi başa düşdün mü? Mən insan kimi başa düşmürsən, amma sən mənə danışdırma, mənə başa düşdün, çox danışırsan. Bu, yaxşı xüsusiyyət deyil. Yox, mənim danışığım elə. Yox, sənə danışıq, burada bir dəndəs var idi, xəyərləri başa, onu da danışıq elərdi, amma yaxşı olmadı o üçün. Yaxşı keyə getmədi, yəni mən, sənə mənə bilirəm, yaxşı nəticə almadı, da özü üçün yaxşı nəticə almadı. Buradan azından nədənsə dərs getirmək Köbot? Aha. O yaxşı idi, qıza yaraşmayan şeydi, danışıldı. Üzündən... O mənim danışığım elədi də. Yaxşı idi, deyiləm, həyatda deyiləm. Yəni, ona görə heç nəyə nəticə götürmək olar da. Olar olmaz. Nəyə? Başı nəsə nəticə götürmək olar olmaz. Mən sənə söz deyiləm. Pis və demirəm ki, mən sənə deyirəm ki... Yo, mənim bir dənə xətrimə dəydi sən o stəkan məsələ. İstəkən məsələ, mən onu deyirəm, o pisini deyirəm. Mən onu başa düşməmişdim. Yəni, başa düşmədən indi deyirəm, bu uğuladığım başa düşdüm, saxtı. Burada var yalaşmam, səyir. Yox, yox, ümumiyyətlə deyirəm. Orada deməliyəm, başa düşməm. Bizim söhbətlərimiz, yox, yox, pişir orada. Deyən çaya baxsınlar, sadə şeyləsin. Ona yeməyi tapışır, xəşil eləməsin. Xəşil eləsin, necə məsələn. Keçərliyə, dəlirliyə gəl, bizim başımızda öyrənməsin. Özüm baxıram, anladın mı? Yəni, o... Orada deyib, vurgulanmalı ki, bilinsin. Sən eləmsin, sabahdan sonra. Bax, sən içəndə stonus elə idi. Yox. Stonus elə palçıq idi. Yox. Necə oldu elə palçıq oldu? Kim çıxdı onsuz? Nə bilim mən? Mən əhqabı ilə çıxıb stonusa çay içmiyim. Mən sən deyirəm əhqabı. Görmədin orada sən kim elə palçıq elədi stonusa? Bilməm, hələn şəxsi işim. Mən qarışmadım burada ki, qarışmadım. Hələ qarışmadı deyilsin, hələ nə olur? Yox, hələ qarışmadım. Yox, yəni orada... Yox, vurgulanma, yəni mən burada gəlib şey tuta bilmərsən, Pritsina ki, vurgulanma olmamalıdır. Vurgulanma olmalıdır ki... Tutmuram mən sən, sadəcə mənə özümə də deyə bilərsən ki, ayəsə, mənim ya stəkanımda içmə... Mən sən orada sözümü dedim, sən danışsın, sonra mənə deyirsən ki, mənə danışma, xoşun gəlmir, mənə danışma. Xoşun gəlmir, sənə danışmam, sonra mən ümumiyyə deyə bilərsən ki, sən, bir qızım sən deyirəm, gəldim sənin işinəsə belə bir söhbət var. Yox, yəni... Sən orada deyirəm, sən mənə deyirsən ki, mənə danışma. Mənə üçün fərqi yoxdur, o söhbətdən sən onda... Mənə üçün də fərqi yoxdur. Səhv tanımsan ki, mənə belə söhbət edirsən.